Salam, hər vaxtınız xeyir, hörmətli tamaşaçılar. Azərbaycan Qol Güləşi Federasiyasının sponsorluğunda Telefitness verilişinin yeni buraxılışında xoş görürüz sizi. Hazırda yerləşdiyimiz sal, olduğumuz sal Elçən Süleymanov 160 ünvanında yerləşir və siz də burada gəlib öz məşqlərinizi davam etdirə bilərsiniz. Bu gün də bizi maraqlı proqram gözləyir. Əsasən, Qol Güləşi idman növü ilə bağlı olacaq, maraqlı məşq proqramları sizə nümayiş etdiriləcək və təbii ki, fitnesslə bağlı söhbətlərimiz olacaq. Kanalı dəyişməyin, bizi izləməyi də davam edin. Hörmətli tamaşaçılar, artıq verilişimiz başlayıb. Mən özüm də qeyd etdiyim ki, bugün qol güləşi idmanı ilə bağlı məşqlərdə müraciət edəcək. Hazırda ilk müsahibi, ilk qonağımı istərdim sizə təqdim edeyim. Azərbaycan qol güləşi idmanı növü üzrə yenilikmədən ibarət Səhkəmə Qanuna baş məşqçi Zöhrab Məsimov. Zöhrab mənim sizə xoş gəlir bugünkü proqramımıza. Ötən verilişlərimizdə də çox dəyərli məlumatlar vermişsiniz. Təbii ki, bu idman növünün incəlikləri haqqında bəhs etmişsiniz və bugün də yəqin ki, hər hansı bir məşq proqramı nümayiş etdiriləcək. Çox sağ olun. İnşallah bugün bir dəqiq məşqlər keçiriləcək. İdman sahamızda bugün göstərəcək. Yəni bizim idman növündə ən vacib məşqlərdən biridir. Tövsiyə edirəm ki, idman sahamız bugünkü məşqə baxsın və hər zalda bu cürlü məşqlər edib yarışda hazırlaşır. Təbii ki, bu idman növü ilə profesional məşğul olmayanlar da var. Yəni, belə deyək, həvəskarlar da var və onlar da bu məşqlərə baxıb faydalana bilərlər. Və bir də ki, qarşıdan artıq dünya çempionatı gəlir, yəni ki, hazırlıqlar da başlayıb. Allahın köməklə hazırlıqlar gedir, çalışacaq ki, nəticələrimiz əldə olsun. Elə isə məşqə keçir, artıq ilk hərəkət nümayiş etdirilsin. Elə bunu Zöhrab müəllim özü bizə nümayiş etdirəcək. Sən Zöhrab müəllim hərəkət nümayiş etdirdikdə bunun əhəmiyyətindən danışasın. Bu hərəkət bizim idmanda ən vacib hərəkətlərdən biridir. Bireyin içəri əzələsi sayılır. Yəni iki idmançı güləşərkən yəni ən vacib əzələlərdən biri sayılır ki, qarşı tərəfin rəqibin hücumunu almaq üçün, müdafiə almaq üçün. Yəni bu vacib əzələdir. Yəni birək iç əzələdir deyəndə birək qatlanan şəkildə işləyəcək bu günləri. Çünki bəzi idmançılarımız bu hərəkətlərə üstünlük vermir və ona görə bu hərəkətlər demək istəyirəm ki, vacib hərəkət olduğu üçün bütün məşq proseslərində bu hərəkəti heç olmasa həftədə 2 dəfə işləsinlər. Həftədə 2 dəfə bu hərəkət vacibdir. Bəli, çünki bu hərəkət qol göş stolunun üstündə olmalıdır. Ayaq üstə bu qol göş stolunun üstündə olmasa bu hərəkət o dərəcədə effektiv olmaz. Çünki sabah idmançı stolda güləşərkən hərəkəti işləyən zaman bireyi qalxır, ya aşağı düşür. O da idmançının xəbərdarlığına məğlubiyyətinə səbəb olur. Ona görə stolun üstündə işləsin ki, istədiyi istiqamətdə dağıta bilər idmançı həmən. Zəhrəmə bir sual vermək istədim. Təbii ki, bu qol güləşində cəldliyi, yəni zehni cəldliyi də çox əsas önəmli rollardan birini oynayır. Yəqin ki, məhz o cəldliyi artırmaq üçün müəyyən hərəkətlər var. Əlbəttə, mənim, bizim idmanda siz bilirsiniz ki, sürət ən vacibdir. Çünki iki idmançıdan biri hakimlərin komandasından, yəni komanda verilənlə sonra işləyərkən, start ready goal komandasından sonra kim cəhd tərpənsə, yəni o da üstünlüyü ələ keçirir. Bəzən vaxt idmançılarımız elə vaxt olur ki, yəni tez tərpənir, qarşı tərəf idmançından tez tərpənir, hücuma keçir, idmançı onu yarı yolda tutur və əks istiqamətdə məğlub edir. Yəni belə hallarda o da idmançının fiziki gücündən asılıdır. Yəni start deyəndə, hücum deyəndə idmançı cəm şəklində bütün idmanın qol nə həmin yeri toplanır. Bəli, mənim qol yaşı deyəndə elə bir də ki, tək qolumuz güclü olmalı. Xeyr, yəni bu idmanda bütün idmançının bədən sistemi güclü olmalı. Ayaqdan tutmuş biləyə qədər güclü olmalı. Çiyin, kürək hərəkətləri hamısı vacibdir deməyik. Yəni bəzi idmançılarımız ancaq işləyirlər biləy, biceps hərəkətləri, duq hərəkətləri, ayaq, çiyin, kürək işləmir. Bəli, o da idmançının qarşıdakı idmançı, biraz dözümlü idmançı, güclü idmançı olanda fiziki idmançı bir-birinə fiziki güc göstərəndə qarşı tərəf yolur və onunla da məğlubiyyətə gəlir. Belə demək mümkündür. Biz yəni dəfələrlə görmüşük ki, bu mübarizələr zamanı, yəni həmin o mübarizə uzanır. Yəni hər iki idmançı təxminən eyni güclü olur, yəni heç kim qalib gələ bilmir və yəqin ki, elə bu məqamda siz dediyiniz məsələlər ön plana çıxır və artıq fiziki hazırlıq öz sözünü deməyə başlayır. Yəni artıq belə deyilir, bilək yorulur, o iç əzələlər yorulur və barmaqlar yorulur və istərsiniz daha fiziki güclü olan qalib gəlir. Bəli, ona göstərmək istəyirəm ki, bugünkü hərəkət o istiqamətdə bu məşq prosesimizdən gedəcək. Yəni idmançı bu əks stolda güləşərkən, yəni çiyinlər bu hərəkət işləyəndə çiyinlər bərabər olmalıdır. Ona görə bərabər olmalıdır ki, bu sənin belə qarşı, belə deyək, trenajorda işlədiyin hərəkət sırf elə bir ki, sənin rəqibindir. Ona görə bunu düz işləməlisən ki, sabah stolda hakimlər sənə görüş komandası verəndə çətinlik çəkməsin. Yəni bu ən... Qayda pozuntusuna yol verməsin. Bəli, qayda pozuntusuna yol verməsin. Bir də mənim bunun ən vacib şərtidir ki, yəni bu trenajor, belə deyək, elə bir ki, sənin öz rəqibindir. Burada çətinlik çəkməyəsin. Ona görə də sabahki yarışlarda, gələcək yarışlarda idmançılar hazırlaşır ki,
gedib ölkəmizi beynəlxalq yarışda layiqincə təmsil etsin. Onun üçün mən bütün idmançılara məsləhət görürəm ki, hətta mən öz biməkçisi kimi bütün idmançılarımı bu hərəkətlərə işlədirəm və dünyanın peşəkar idmançıları bu hərəkətlərə işləyir. İnşallah göstərəcək ki, gələcək yarışlarımızda idmançılar bu hərəkətlərə işləyib daha da uğurlu nəticə əldə edəcək. Zəhra müəllim, bəs yanaşma təkrarı necə olmalıdır? Deməli, bu hərəkəti biz 7 yanaşma işləyəcəyik. Hər yanaşmada sayı 8-dən yuxarı olmalıdır. Bəli, çəki qalxdıqca idmançılar o istəsə, əgər gücü çatmasa, məsəl üçün bu günlər 20 kilo işlədir, vacib deyil 50 kilo qaldırmaq. Hər məşqin öz çəkisi olmalıdır. 20, 25, 30, hər məşq yarışa qədər artırmalısın. İdmançılar bəzən vaxt gəlir 20 kilodan 30-40 kilo qalxır, o da çətin əzələ travmasına gəlib çıxardır. İstədiyi kimi məşq gəldi, nəticə əldə edə bilmir. Ona görə mən idmançılara məsləhət görürəm ki, yəni yarışa hazırlaşarkən çəkiləri stabil qaldırmaq lazımdır. Bu günlər 25 kilo işlədik, sabah 30 kilo işləməliyik, gələcək məşqlərdə 35 kilo. Yəni bir idmançının qabağına məqsəd qoymalıdır ki, mən bu yarışı udmaq üçün 60 kiloda məsəl üçün bir idmançı ölkəsini təmsil edirsə, o maksimum heç olmasa onun gücü 60 kiloya bərabər olmalıdır. Ona görə 60 kilo bərabər olmaq üçün də bu idmançı gələk öz qarşıbəri, stabil yavaşa çəkilər qaldırmalıdır və nəticə əldə edəmək istəyirsə budur. Bir sual verəm. Biz bunu bilirik ki, məsəl üçün fitness məşqlərində olsun, digər yəni bodybuildinglərə məşğul olanlarda cəhətliyi bir qədər itir, yəni ağır çəkilərə getməklərinə görə və çox vaxt biz döyüş növlərində görürük ki, həm idmançılar ağır çəkilərini çox işləmirlər. Bəs qol güləşində ağır çəkilə işləmək, həmin o cəhətliyin itirilməsini gətirib çıxara bilərmi? Yox, mən deyərdim ki, bizim idmanda cəhətlik, yenə deyirəm ki, ən stabil. Mən özüm məsəl üçün idmançıyam, məşqçiyam, 70 dəfə ən azı turnik çəkinirəm. Həftədə 2 dəfə krosu qaçıram, pirbirka məşqlərdir, jubut məşqlərdir. Bir dəfə 70 dəfə çəkinirəm? Bəli, ən azı 70 dəfə çəkinirəm. Çünki mən hələ təkəbbür yoxdur. Yəni ki, bunu izləyənlər var, yəni rekord göstəricilərdən 70 dəfə əlbəttə rekord, çünki bizim idmanda 70 dəfə çəkinmək çox... Nəyə ki sizin idmanı? Deyərdim ki, bütün idmanı var. İdmançılar var ki, mənim tələbələrim var ki, mənimdən güclü çəkinirlər, amma İnşallah. Zöhrən müəllim, istəyirəm növbəti verilişlərdə bir dəfə bunu nümayiş etdirək də oradan da maraqlı məlumat edir və mənim üçün çox maraqlı oldu. Nicazənizə hərəkəti idmançımız Ölşən Bayramov verək. Verilişimiz devam edir, hörmətli tamaşaçılar. Azərbaycan qol güləşi idman növündə seçmə komanda, yeniyetmədən ibarət seçmə komanda baş məşqçi Zöhrə Məsimovla maraqlı söhbətimizə davam etdirir. Zöhrə müəllim, ilk hərəkəti nümayiş etdirdi, həmin hərəkətin əhəmiyyətindən danışdınız, düzgün edilmə qaydasından. Və istəyirəm artıq ikinci hərəkətə keçək. Yəqin ki, bu da vacib ünvanslardan biri sayılır. Bəli, mənim düzdür vurguladınız. Birinci hərəkət necə vacib olduğu üçün bizim idmanda bu hərəkət də vacib hərəkətlərdəndir. Yəni, bu hərəkət biceps sayılır. Yəni, qolun üstləri, qabaq əzələsidir. Yəni, bizim idmanda idmançılar bayaq da dediyim kimi güləşən zamanda yəni, içəri əzələ kütləsində daha güc çox düşür. Ona görə bu əzələ baza və hərəkət sayılır. Daha da fiziki güc verir idmançıya. Mən daha da idmançıya məsləhət görürəm ki, bu hərəkətlər öz dallarında, tirnaş öz dallarında, qol güləşi dallarında bu hərəkətləri işləyib yəni yarışa hazırlaşsınlar. Elə Zöhrə müəllim, istərdim. Yəqin birinci özünüz nümayiş etdirəcəksiniz hərəkəti. Təbii ki, özünüz düzgün qaydasını nümayiş etdirərdiniz. Bu hərəkəti nümayiş etdirərkən tamaşaçılardan bir sual yaranır ki, yəqin bodybuilding məşqlərindən, fitness məşqlərindən fərqli bir şey olur yəqin ki, qol güləşində. Qol güləşində fərqli bir şey olur, düzdür. Amma bizdə fərqli ondan ibarətdir ki, bodybuilding məşqlərində əzələ kütləsini böyütmək üçün yəni, tam şəkildə açılır. Amma bizim idman növündə 90 dərəcədə açılır. Bəli, 90 dərəcədən biraz yəni, tam olaraq amplitud olur, deyil, tam şəkildə açılmır. Ona görə tam şəkildə açılmır ki, bizim idmanda 90 dərəcədən sonra artıq məğlubiyyət sayılır.
ona görə yəni 90 dərəcədə icazəsini göstərim. Yəni bu istiqamətdə. Bu faktdır, yəni ki daha çox bərkidilməsinə. Tam qaldırdı, qolu tam açılıq. Yəni bu istiqamətə qədər. Yəni bəli, bundan aşağı açmaq olmaz. Ona görə açmaq olmaz ki, buradan yuxarı qaldırmasan ki, güc 90 dərəcə istiqamətində əzələ vərdiş edir. Belə deyir, hər şey 90 dərəcəyə sallanır. Bəli, çünki bunu belə tam açsaq biz, bizim qolumuzun 90 dərəcə gücü olmayacaq. Statika deyir, belə dözümlüyü olmayacaq. Bazı işte biz abiyoma işləmirik, biz sırf fiziki gücə işləyirik. Yəni kütləni, əzələni gücləndirmək istəmirik. Həzmdən daha çox məhz gücləndirməyə fikir verilir. Zöhrə mən yəqin ki, bunu da həftə ərzində məşqlər zamanı tez-tez edmələri məsləhət görürəm. Bu hərəkəti həftədə bir dəfə işləsələr idmançı daha kifayətdir. Çünki bu hərəkət çox yorucu hərəkətdir. Əzələ kütləsindən daha da güc yəni, nümayiş etdir. Yəni, daha da çox əzələni yorur. Ona görə mən məsləhət görürəm ki, idmançılarımız bu hərəkəti həftədə bir dəfə işləsin. Bəs təkrar yanaşma, yəni təkrar yanaşma bu hərəkəti biz 5 yanaşma işləyəcəyik. Hər yanaşmada da 8-10 sayı hesabına işləyəcəyik. Axırda çəkini artıraraq. Bəli, çəkini artıraraq. Dediyim kimi, yəni bu hərəkəti yenə başlayırıq məsələn 10 kilodan, istiqamətə 10 kilodan başlayırıq. Düz 40 kiloya qədər, 50 kiloya qədər idmançı nə qədər işləyə bilirsə, fiziki gücü nə qədər çatırsa, o qədər çəki artırıb işləyə bilər. Zəhər mənim, artıq siz düzgün qaydasını nümayiş etdirdiniz. Yəqin ki, növbəti idmançımız da bunu nümayiş etdirdik. Vasif Ərmadır bu hərəkəti göstərsin. Növbəti qonağa keçmək istərdim. Azərbaycan Qol Güləşi Federasiyasında məhz Qol Güləşi İdman Özürməkçi kimi çalışan Bəxtiyar İbrahimli özü də dəfələrlə beynəlxalq turnirlərin qalibidir. Təbii ki, yaxşı nəticələr var. Bəxtiyar, səni də xoş gördük bugünkü verilişimizdə və görürüm ki, məşqlərin davam edir. Bir maraqlı məlumatın var, qoy mən açıqlamayım, onu sən özün qeydirəm. Hərbi xidmətə bəs hazırlaşıram. İnşallah bu yaxınlarda hərbi xidmətə gedəcəm, vətənin xidmət eləməyə. Və qeyd eləmək istəyirəm ki, bu hərbi... Amma maraqlı ki, məşqləri hələ davam etdirirsən. Hə, çalışıram ki, məşqlərimdən geri qalmayım. Hərbi xidmətə getdiyim zaman da çalışacağım ki, orada da vətənə layiqincəsinə xidmət edeyim. İdmanda necə başarılı olduğumsa, xidmətimdə deyilənsinə başarılı olum. Və öz estafetamı ötürəcəm bizim məşqimizə. Vüsal Zeynalova 3 qat Avropa çempionudur. Və inanıram ki, o bu işin öhdəsindən çox yaxşı gələcək. Təbii ki, artıq yeni məşqini də bir yerdə tanıdıq. Vüsal da bu işdə uğurlar arzulayırıq. Təbii ki, gələcək iş planınızda. Bəxtər, artıq sən özünü qeyd etdin ki, dəfələrlə yarışlarda çox yaxşı səviyyədə ölkəmizi təmsil etmişsən. Neçə illərdir Azərbaycanı təmsil edirsən və istərsəniz bu hiss səndə daim olub. Yəqin ki, hərbi xidmətdə olarkən öz məşqlərini davam etdirməyi düşünürsən. Yəni, qaydandan sonra da davam edəcəksin. Hərbi xidmətdə də əlbəttə ki, çalışacağım, bacardığım qədər məşqlərə çox fikir verim. Həm də hərbi xidmətini də layiqincəsinə yerinə yetirəyim, orada da məşqlərimi edim. Qaydandan da sonra inanıram ki, yenə də gəlib ölkəmizi layiqincəsinə təmsil edəcəm, yenə də bayrağımızı qalxızmağa çalışacağım. İlk öncə vətənə xidmət edib çalışacağım ki, ilk öncə vətənimizə xidmət edeyim. Ondan sonra bura qaydanda da, yenə də mülkiyyətdə də, yenə də ölkəyə xidmət edəyəm, bayrağımızı qalxızmağa. Təbii ki, Azərbaycan Qol Güləşi Federasiyası artıq belə deyək də, bir müddətliyinə olsa da öz məşqçisini itirsə də, amma yəni yenidən sən vətənə xidmətə yollanırsan və ümid eləyək ki, oradan qaydandan sonra artıq yenidən məşqlərə başlayandan sonra daha yüksək nəticələr nail olasan və təbii ki, ən əsası onu deyək ki, vətənə xidmət edərkən də özün də artıq vurğuladın ki, burada necə yaxşı uğurlu nəticələr qazanırsa, orada da elə müvəffəqiyyətlə öz xidmətini başa vurasan və daha sonra yenə də idman karyeranı davam etdirəsən.
Bəxtər İbrahimin də qeyd etdiyi kimi o estafeti Vüsal Zeynalova ötürüb 3 qat Avropa çempionu. Vüsal, sənə əvvəlcə işində uğurlar arzulamaq istəyirəm. Təbii ki, baş məşqçi kimi istərdim sən də elə Bəxtər necə öz tələbələrini yetişdirirsə yavaş-yavaş sən də elə uğurlu nəticələr qazana bilərsən. İstərdim ki, ümumiyyətlə, yəni bu əvəz etmə haqqında danışasan və gələcək planların haqqında bizə bəhs edəsən. Dediyimiz kimi Bəxtiyar hər bir xidmətə yollanır, vətən öz borcunu ödəyəcək. Hər birimizin təbii ki borcudur bu, yəni hər bir xidmətə getmək və bu bundan sonra bu estafet mənə düşür. İnşallah bundan sonra layiqincə bunun öhdəsindən gələrəm, ümid edirəm ki və layiqli tələbələr yetişdirərəm. Ölkəmizin bayrağını xaricdə dalğalandırar. Artıq qeyd etdi ki, sən 3 qat Avropa çempionsan. Təbii ki, idmançı kimi öz uğurlarını qazanmışsan. Yəqin ki, məşqçilik fəaliyyətində də belə uğurlu olmağa çalışacaqsan, amma bununla yanaşı yəqin ki, öz karyerini davam etdirəcəksən. Sözsüz, əlbəttə ki, indi tələbələrlə yanaşı özüm də məşq eləyəcəm və qarşıdan gələn dünya çempionatına hazırlaşıram hal-hazırda. Məşqlərimiz artıq demək olar başlayıb, uğurla gedir. Hörmətli tamaşaçılar, verilişimizə davam etdiririk və Azərbaycan Qol Güləşi Federasiyasının idman zalında fitness məşqçisi Niyazi Hüseynovla verilişimizə, söhbətimizə davam edir. Niyazi mənim xoş gördük sizi bu iki proqramımızda və artıq uzun müddətdir biz danışırdıq. Bu haqda müəyyən suallar olurdu. Nəhayət ki, Men's Fitness yarışı keçirildi ötən həftə və istərim elə bu yarış haqqında bəhs edəsiniz. Nəticələr necə oldu, təşkilatçılıq necə oldu, yəni siz gözləntiləriniz özünü doğrultmu ya yox, bu haqda istərim bir qədər danışasınız. Men's Fitness yarışının ikinci növbədən ikinci yarışı keçirildi. Yarış deyəndə turnir keçirildi. Yəni dekabrın, yəni noyabrın 22-si ilə müqayisədə bu ilin 17-sində keçirilən Men's Fitness daha mükəmməl oldu, yəni demək istəyirəm. Daha çox iştirakçıları oldu və rəqiblər çox oldu. Bilirsiniz, yəni doğrudan da Azərbaycan hər yerindən gəlmişdilər. Demək fitnessə o qədər maraqlıdır ki, body fitnessdən söhbət gedir. Yəni Azərbaycan hər bölgəsindən gəlmişdir. Yəni başqa ölkələrlə müqayisədə, hətta mən bütün ölkələrdə olmuşam, bir çox ölkədə olmuşam, bu qədər maraq yoxdur. Yəni doğrudan Azərbaycan idman ölkəsidir demək olar. Yəni hər bir ölkədən Men's Fitness yarışına qatılmaq istəyənlər gəlmişdir. Mən belə bir şey görməmişdim. Hətta noyabrın 20-sində keçirilən Men's Fitness işləmi keçirdik də onu. Yəni onda belə olmamışdı. Halbuki bu dəfə çox rəqiblər, çox bölgələrdən gəlmişdilər. Yəni demək istəyirəm ki, analoq olmayan bir yarış keçirildi. Yəni, təbii ki, burada tələbələrim də iştirak etdilər. Bəziləri yer qazana bilmədilər, bəziləri yer qazandılar. Yəni inşallah hər şey normal olacaq. Amma yəqin ki, Niyazi müəllim, ilk yarışdan sonra da bu maraq bir qədər artıb. Çünki elə sosial şəbəkələrdə siz olun, tələbələriniz olsun. Belə deyək də, yəni reklam edirdilər, daha çox işıqlandırdılar bu məsələləri ki, növbəti ikinci yarış olacaq və çox sevindirici haldır ki, regionlardan da müraciət edənlər çox oldu. Bəs onlar haqqında nə deyə bilərdiniz? Yəni təbii ki, regionlarda paytaxtla müqayisədə ola bilər ki, yəni məşqləri eyni səviyyədə davam etdirmək mümkün olmasın, ola bilər fitness məşqçiləri baxımından bir qıtlıq olsun. Yəni bu baxımından hər hansı bir fərq hiss olundu, yoxsa regiondakı idmançılar da yəni tam olaraq rəqib idilər? Bilirsiniz, Tural, onu demək istəyirəm ki, 80 kiloda qalib gələn Elvin Babayev Siyazəndəndir. Onun bədən quruluşuna baxsın, heç xaricilərdən heç fərqi yoxdur. Yəni heç onu fərq görmürəm. Yəni o qədər evində elə bir şərait düzəldib ki, yəni o dəmirlərdən, qırıq dəmirlərdən, dümürlərdən özünə trenajor yaradıbdır. Elə bir bədən yığıb ki, xaricilərdə elə bədən yoxdur. Yəni Naxçıvan, istər Naxçıvandan olsun, istər Kürdəmirdən olsun, istər nə bilim Zərdab rayonundan olsun. Yəni o qədər uşaqlar var idi ki, mən özüm də mətləz aldım ki, bu uşaqların necə marağı var yəni maddi fitness. Həm də təbii ki, yəqin ki, yaxşı genetika da sözün deyir. Genetika da sözün deyir. Yəni ona görə deyirəm ki, mən bir çox ölkələrə gəlmişəm, amma Azərbaycanlılar kimi, Azərbaycan gənclərində olduğu kimi genetika o bir ölkələrdə yoxdur. Sadəcə buna fikir vermək lazımdır. Görürəm ki, regionlarda çox belə maraq artıbdır bu body fitness-ə. Ona görə də hətta kəndlərdən belə mənə Feysə, yəni inboxuma yazanlar var ki, mən də qatılmaq istəyirəm. Dekabrın 15-20-sində yenə yarış keçirəcək, növbəti yarış, üçüncü. Və ona hazırlaşanlar var artıq. İnanın mənə, Şərurdan, Kürdəmirdən, Qazaxdan, Lənkərandan mənə yazanlar var. Kəndlərindən belə yazanlar var. Niyazi müəllim, çox yaxşı qeyd etdiniz. Üçüncü yarış olacaq. Həmin yarışda da arzu edirəm ki, həmin təşkilatçılıq baxımından hər şey yüksək səviyyədə olsun və siz də istədiyiniz kimi məhz bu yarışda Azərbaycanda fitnessin inkişafına mühüm bir təkan versin.
məsələdə də Qol Güləş Federasiyasının prezidenti Cəsarət Əhmədov cənabların da böyük bir rolu vardır. Olmasaydı, yəni biz men fitnesi keçirə bilməzdik. Yəni mən ona çox dərin təşəkkürlərimi bildirirəm. Verilişimiz devam edir, hörmətli tamaşaçılar və Elçin Cəlilovla indi söhbətə başlayacaq. Elçin, sənə də xoş gəlir bu iki proqramımızda. Bu zalın fitness məşqçilərindən birisən və yəqin ki, bugünə də maraqlı proqramın var. Bugünə biz sizə biceps hərəkətlər göstərəcəyik. Tam fərqli hərəkətlər olacaq. Hərəkətlərimizi qantellə yerinə yetirəcəyik. Hərəkətləri yerinə yetirərkən Şahin mənə kömək eləyəcək. Tələbəm Şahin. Evet, istədiyi artıq nümayiş etdirsin. Qantelləri götürsün. Hərəkəti biz skamyada yerinə yetirəcəyik. Qantelləri yana doğru açıb qaldırmaq lazımdır ki, çox insan bunu yerinə yetirərkən qanteli tam olaraq açmır, tam olaraq qaldırmır. Bəli. Bir də ki, hərəkəti yerinə yetirərkən ən çox yola verilən səhvlərdən biri də odur ki, qantelləri endirdiyi kimi, yəni qaldırmır. Yəni tam fərqli şəkildə endirir, tam fərqli şəkildə qaldırır. Elçin, biz bilirik ki, biceps iki başda əzələdir. Bəs bu, yəni bu hərəkət bəs hansı tərəfə işləyir? Daha çox ön hissəyə işləyir. Yəni daha çox həzm verir. Həzm verməyə qulluq eləyir bu hərəkət. Səhv edirəmsə, sən superset etdirirsən öz tərəfinə. Bəli, superset elətdirəcəyik. Həmən qanteli yerə qoymadan molotov hərəkəti, hamının bildiyi çəkiş hərəkətini bəli həmən yerinə yetiririk. Bəs bu zaman say neçə olur Elçin? Sayları bacardığımız qədər setlərdə 8-8, 6-6 təkrarlarla yerinə yetirmək lazımdır. Çünki superset çətin proqramdır. Yəni say çox ağır çəkilərlə işləmək qətiyyən düzgün deyil. Yanaşma isə yəqin ki 3 yanaşma. 3 yanaşma, bəli, 8 təkrarlı hərəkətləri yerinə yetirmək olar. Hörmətli tamaşaçılar, artıq verilişimizin sonuna gəlib çatdıq. Proqramımız ərzində biz Azərbaycan Qol Güləşi Federasiyasında məşqçi kimi fəaliyyət göstərən Bəxtiyar İbrahimlinin hərbi xidməti yollamağı ilə bağlı məlumatı vermişdik və hazırda biz müşavirə otağındayıq. Belə demək mümkünsə, mən də özümü bu federasiyanın bir hissəsi kimi hiss eləyə bilərəm və təbii ki, federasiyanın prezidenti Cəsarət Əhmədov da hazırda buradadır və əsas məşqçilər yığışıb, idmançılar təbii ki, hamımız bir yerdə və Cəsarət müəllim, sizdən belə əsas federasiyanın bu idman növündə əsas üzvlərindən biri olan Bəxtiyarın hərbi xidməti yollaması ilə bağlı öz münasibətinizi bildirərdiniz və ümumiyyətlə yəni digər məsələlər haqqında da bir qədər danışsanız, yəni maraqlı olardı. Murad, çox sağ olun sualınıza görə. Ona görə ki, mən birinci növbədə İdman Azərbaycan kanalına öz xüsusi minnətdarlığımı bildirirəm ki, artıq uzun aylardır ki, bizim fəaliyyətimizi dayanmadan dinamik çəkilir, federasiyamız haqqında geniş məlumatlar gedir İdman Azərbaycan kanalında. Buna görə mən öz adımdan, bütün federasiyanın əməkdaşları adından İdman Azərbaycan kanalına xüsusi minnətdarlığımı bildirirəm. İkinci növbədə məsələ ondan irəlidir ki, Bəxtiyar bizim Avropa dünya çempionudur. Dəfələrlə siz bildiyiniz kimi bu da dəfələrlə uşaqlar hazırlaşdırıb, yarışlarımıza çıxardıb, respublika çempionatları yetişdirib, Azərbaycan gənclər çempionatlarında idmançılar yetişdirib, dəfələrlə yarışlar çıxıb. Bunların hamısına baxmayaraq, Bəxtiyar İbrahimli haqqında çox geniş danışmaq olar. Amma ki, mən qısa da olsa öz fikirlərimi bir federasiya rəhbəri kimi bildirmək istəyirəm. Bəli, bugünkü gündə mən fəxr edirəm ki, bugün Bəxtiyar İbrahimli gedir hərbi xidmətə, cəbhə bölgəsində xidmət eləyəcək. Bəxtiyar İbrahimliyin həm də bildiyimə görə onun dayısı da cəbhə uğrunda, torpaqlarımız uğrunda şəhid olub. Bugünkü gündə onun öz bacısı oğlu, bugünkü gündə o yolu davam elətdir. Bu da bizi çox sevindirir. Əsas birinci növbədə vətənə, torpağa xidmət etmək lazımdır. Sonra gedib ölkənin bayrağını xaricdə dalğalandırmaq lazımdır. Ölkənin bayrağını, himnini səsləndirib ölkənin bayrağını qaldırmaq lazımdır. Amma yəqin razılaşarsınız ki, artıq bir zəmin yaranmışdır artıq. Uzun müddət ki, Bəxtiyar da bütün yarışlarda iştirak edir və Azərbaycan bayrağını dəfələrlə dalğalandırıb və artıq buna bir zəmin yaranmışdır artıq. Belə demək mümkünsə, Bəxtiyar 50% hazırdır bu xidmətə. Bəli, başqa vətəndaşlar kimi, Bəxtiyar da başqaları kimi mən çox geniş danışmaq istəmirəm. Bəxtiyar həqiqətən də bugün bir daha sübut edir ki, mən vətənpərvərəm, vətənimi, millətimi, xalqımı çox istəyirəm. Mən gedim hərbi xidmətə öz ləyaqətli borcumu yerinə yetim. Ondan sonra gəldim, gedim yenə də idmanımı davam elətdirim, ölkəmizin bayrağını layiqincə xaricdə təmsil elətdim və ölkəmizin bayrağını qaldırım. Bugünkü gündə Bəxtiyar İbrahimlidən keçən yerdə, bəli, onun yanında əyləşən bizim Vüsal Zeynalov. Bundan keçəl o bir il Avropa çempionatı 2014-cü ildə Azərbaycanda keçirdiyi yada əsgərlikdə xidmət eləyə, həm də ki, gəldi Avropa çempionatında ölkəmizdə keçirəndə layiqincə ölkəmizi təmsil elədi.
Ondan öncə Rüstəm Qurbanov dəfələrlə Avropa dünya çempionu, o da gəlib hərbi xidmətdə, hamısı cəbhə bölgəsində xidmət edib. Ondan əlavə gəldə gənclərin yığma komandasının baş məşqçisi Zöhrəb Məsimov da özü də cəbhə bölgəsində gedib xidmət edib. Özü də gənclərin yığma komandasının baş məşqçisi, əlilərin yığma komandasının baş məşqçisi Kamran Qurbanov da dəyləşib. O da cəbhə bölgəsində gedib hamısı xidmət edib. Zülfü müəllim, o da dəfələrlə Avropa dünya çempionatlarında iştirak edib. Onun özü də cəbhə bölgəsində xidmət edib. Birinci qrup əlil idmançımızdır. Siz bir görürsünüz ki, bu tam faktla, sübutla ki, həqiqətən də Azərbaycan Qol Güləş Federasiyası vətənpərvərlikdən danışsa da, həm də layiqincə, ləyaqətlə də özləri vətən uğrunda gedib öz hərbi xidmətlərini də yerinə yetirirlər. Biz hər zaman Ali Baş Komandanın bir əmri nəticəsində biz gedib torpaqlarımızı azad etmək uğrunda həqiqətən də canımızdan da, qanımızdan da keçməyə hazırıq. Ona görə ki, biz bu torpaqda yaşayırıq, bu torpaqda doğulmuşuq, bu torpaqda yaşayırıq, bu torpaqda da öləcəyik. Ona görə bu vətən bizimdir, bu torpaq bizimdir və bu torpağa da, bu vətənə də sədaqətlə xidmət etmək lazımdır. Əlbəttə, bizim öz məşqçilərimiz də, burada əyləşən idmançılarımız da öz fikirlərini bir daha da söyləyəcəklər. Bu bizim bir vətəndaşlıq borcumuzdur, bu bizim bir insani borcumuzdur. Hər zaman demişəm, bu gün də deyirəm, gəlin, bizim bir şüarımız var. Allaha inan, vətənə sevgi, xalqa xidmət, ölkə prezidentinə sədaqətli olmaqdır. Bizim əməllərimizlə biz bunu hər zaman sübut edirik ki, biz bu olmuşuq. Qarşıdan bugün Allah qoysa ayın 21-i ya 19-unda inşallah Rio Janeiro-ya bizim idmançılarımız yollanacaq xaricə yarışa. Olimpiya növündən idmançılarımız gəlib xaricdə ölkəmizə təmsil edəcək. Mən də öz adımdan, bütün federasiyamızın idmançıları adından onlara uğurlar arzu edirəm. İnanıram ki, orada ölkə prezidentimizi, xalqımızı bir daha sevindirəcəklər, ölkəmizə daha da böyük uğurlarla, qələbələrlə ölkəmizə dönəcəklər. Onunla da bağlı fürsətdən istifadə edib, mən bütün idmançılarımıza uğurlar arzu edirəm. Çox sağ olun Cəsarət müəllim. Təbii ki, siz özünüz də qeyd etdiniz ki, federasiyanın digər nümayəndələri, məşqçilər də yəqin ki, bu mövzu ilə bağlı öz fikirlərini bildirəcəklər. Əgər siz etiraz etmirsinizsə, elə onların da fikirlərini bildirəcəklər. Təbii ki, hər halda bizdə hər zaman Azərbaycan Qol Güləş Federasiyası demokratik bir federasiyadır. Bundan da sonra öz işində hər zaman demokratik olaraq çalışacaq. Kamran müəllim, artıq Cəsarət müəllim öz fikirlərini qeyd etdi. İstərdim elə siz də mövzu ilə bağlı öz fikirlərinizi bildirəsiniz. Qardaşıma uğurlar arzulayam. Sağ salamat gedib, sağ salamat qayıtsın. Bildiyiniz ki, bundan qabaq da vətənimizə, dövlətimizə xidmətləri olub. Çoxlu indən sonra gedib Allahın köməkliyi ilə öz əskəri xidmətini də sağ salamat yerinə yetirib qayıtsın ölkəmizə və idmanına davam elətdirsin. Uğurlar arzulayam. İstərdim növbəti müsahibə müraciət edəyək. Təbii ki, son Avropa çempionatında bürünc medalçı Azərbaycan əllərindən ibarət milli komandasının üzvü Zülfü bəy öz fikrini bildirsin. Təbii ki, sizin fikirləriniz daha maraqlıdır. Artıq Cəsarət müəllim də bir qədər öncə qeyd etdi ki, siz də vətən uğrunda gedən döyüşlərdə məhz birinci dərəcə əlli olmuşsunuz, vətən uğrunda döyüşmüsünüz və təbii ki, sizin fikirləriniz daha maraqlı olardı. Mən sizin vurguladığınız kimi Qarabağ müharibəsini əlliyəm. Mən bu federasiyada məşq edirəm, yarışlarda iştirak edirəm. Mən bu federasiyaya böyük hörmətim, diqqətim, çox sağ olsunlar. Başda Cəsarət müəllim olmaq şərti ilə müəllimlər. Bizim bu federasiyamız da çox sağlam gənclər, cavanlar yetişir. Mən heç də şübhə doğurmur ki, burada yəni vətənini, millətini, dövlətini, xalqını sevməyən cavan yetişsin. Bəxtiyar balamız da gedir əskərliyə. Mən ona 100% qarant dururam ki, o sağ-salamat Allahın köməyinə, vətənə layiqli xidmət edib qayıdacaq evinə, eşiyinə. Mən belə sağlam gənclərin arasında məşq edirəm. Özümə qürur duyuram, özümü yaxşı hiss edirəm. Və sonda istərdim artıq veriliş ərzində müraciət etmişdik. Azərbaycan yeniyetmələrdən ibarət seçimə komandasının baş məşqçisi Zöhrəb Məsimov da öz fikirlərini bildirsin. Hərbi xidməti yola düşürüb. Yəni biz bir məşqçi kimi, idmançı federasiyamızın kollektivi kimi bir qürur hissi duyuruq ki, bizim artıq hər zaman olduğu kimi uzun müddət biz Bəxtiyar İbrahimlə çiyin-çiyinə məşqə edib, gedib layiqincə ölkəmizi bayrağını uzatmışıq, himnimizi səsləndirmişik. Bu günlər biz artıq sevinirik ki, bizim federasiyamızın layiqincəsinə ölkəmizi təmsil edən bir idmançımız, məşqçimiz artıq dövlətimizi hərbi xidmətində layiqincəsinə inşallah təmsil edib hərbi xidməti qulluq edəcək. Və biz inanıram ki, hər zaman olduğu kimi özü də sağlam gəncdir, vətənpərvər, millətini sevən, kollektivinə hörmət edən gəncdir. Mən inanıram ki, bir məşqçi kimi, bir idmançı kimi hə
hər zaman olduğu kimi ədalətli insan olduğu kimi də ədalətlicəsinə hərbi xidmətini sağlam şəkildə millətini və dövlətini, bayrağını sevə-sevə inşallah Allahın köməyi ilə başa çatacaq. Hər zaman qayıdandan sonra inşallah Allahın izni ilə yenə məşqlərini davam edib ölkəmizə bayrağını ucadacaq. Hörmətli tamaşaçılar, Azərbaycan Qol Güləşi Federasiyasının sponsorluğuyla Telefitness verilişinin növbəti buraxılışı sona çatdı. Bir daha qeyd edək ki, hazırda olduğumuz sal Elşən Süleymanov 160 ünvanda yerləşir bu həftəlik. Bu qədər. Sağ olun, salamat qalın.